قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. İndi isə 21-ci dərsin mətn və tapşırıqlarına keçək. Əttullabu, keyfə həlukə ya ustazənə, tələbələr, necəsiz, ey müəllimimiz və ya halın necədir, ey müəllimimiz? Və burada ustazənə sözü gördüyümüz kimi burada nasb halındadır. Yəni, əslində ustazunə olmalıydı və sadəcə ya xitab ədatından sonra izafə tərkibli söz birləşməsi, yəni gəldiyindən, yəni münədə xitab olunan izafə tərkibli söz olduğundan birinci tərəf olan ustəz nasb halında olmuşdur. Və bu səbəbdən də yə ustəzənə, ey müəllimimiz olmuşdur. Bi xeyrin, yaxşıyam, yəni burada əslində Ənə bi xeyrin və sadəcə burada söhbət birinci şəxsdən getdiyi məlum olduğundan artıq ənəni qeyd etmək, qeyd etməmək də olar. Ənə bi xeyrin əslində belədir və sadəcə qısa olaraq bi xeyrin. Və burada ənə mübtədadır və mübtəda məlum olduğundan danışıq əsnasında pozulmuşdur. Yaxşıyam. Əhmədullaha, Allaha həmd edirəm və bu Əhmədu, həmidə yəhmədu feylinin birinci şəxs tək formasıdır. Əhmədullaha və əşkuruhu, Allaha həmd edir və ona şükr edirəm. Və əşkuruhu da şəkara, yəşkuru feylinin birinci şəxs təkidir. Ənə mə ərə Harunə, mən Harunu görmürəm. Ələm yəhdur, o iştirak etmədimi? Və burada gördüyünüz bir ləm ədatı yəhduru feilinə daxil olub, indiki zaman feilinə və onu cəzm edib gördüyümüz kimi və keçmiş zamanda demək inkar edib. Yəni, əmə hədara, yəni bu mənası bu eynidir. Ələm yəhdur, əmə hədara eynidir. Əttullabu tələbələr, nəəm, innəhu ləm yəhduril yəvmə. Bəli, o bugün gəlmədi. Yəni, əslində, ləm yəhdur cəzm edib və sadəcə əl artiklından əvvəl sukun gəldiyindən köməkçi hərəkət olan kəsrə ilə kəsrələnib. Bəli, o bugün gəlmədi. Və burada sual cümləsi, inkar sual cümləsi olduğundan nəm ədatı ilə cavab verilib. Əl-müdərrisu məlim və əynə astiqa uhu sələsətu. Bəs onun üç dostu haradadırlar? Əttullabu hum eydan ləm yəhduru. Onlar da həmçinin gəlmədilər. Və burada gördüyümüz yenə də ləm ədatı yəhdurunə əslində burada nun olmalıydı. Yəhdurunə sadəcə ləm ədatı deməli cəzm etdiyindən və cəzm raf əlaməti olan nun düşmüşdür. Əvəzində isə əlif əlavə olunmuşdur. Hum eydan ləm yəhduru. Onlar da həmçinin iştirak etməyiblər. Əl-müdərrisu, müəllim, ətə'rifunə eynə zəhəbu, bilirsiniz mi, hara gediblər? Əhədud-dullabi, tələbələrdən biri, əzunnu ənəhum zəhəbu iləl-mətari listiqbəli raisihimulləzi yətil-yəvmə iləl-mədinətil-münəvvərati liziyarati məscidir rasuli sallallahu aleyhi və səlləmə. Tələbələrdən biri deyir ki, zənn edirəm ki, onlar aeroporta gediblər. Listiqbəl, istiqbəl sözü istəqbələ feilinin məsləridir, qarşılamaq deməkdir. Öz və raisihim, raisum sözünün hum şəxs əvəzinə izafə formasıdır. Söz birləşməsidir. Yəni, öz dövlət və raisun sözü dövlət başçısı mənasındadır. Öz dövlət başçılarını qarşılamaq üçün və ya aeroporta gediblər ki, öz dövlət başçılarını qarşılasınlar. Hansı ki, yəni hərfi tərcümə etsək, bugün Mədinə Münəvvərəyə, Mədinəyə Peyğəmbər Məscidini sallallahu aleyhi və səlləm ziyarət üçün
Mədinəyə gəlir. Amma mənaca tərcüməsi isə zənn edirəm ki, onlar aeroporta gediblər ki, bu gün Peyğəmbər məscidini sallallahu aleyhi və səlləm ziyarət etmək üçün Mədinəyə gələn dövlət başçılarını qarşılasınlar. Və bildiyimiz kimi, əlləzi, yəni nisbi əvəzlikdən sonra gələn feili cümlə, feili sifət kimi, an, ən kimi tərcümə olunur. Və mənası, bugün Peyğəmbər məscidini ziyarət etmək üçün Mədinəyə gələn dövlət başçılarını qarşılamaq üçün. Əl-Müdərrisu Əkətəbtumul vacibəti ya əbnəi Əkətəbtumul vacibəti ya əbnəi Tapşırıqları yazmısınız mı ey oğullarım? Ət-tullabu tələbələr Nəam kətəbnə Bəli yazmışıq. Aliyyum Ənə ləm əktub Mən yazmamışam. Əl-Müdərrisu Limə ləm təktub ya bunəyyə Ey əziz oğlum, nə üçün yazmamısan? Liənnəni ləm əfhəmid dərsə Çünki mən dərsi başa düşməmişəm. Və burada ləmdən sonra əslində feil cəzm olunub və sadəcə əl artiklı gəldiyinə görə köməkçi hərəkə ilə hərəkələnib. Çünki mən dərsi başa düşmədim. Əl-Müdərrisu müəllim Məlləzi ləm təfhəmhu fid dərsi Dərsdə başa düşmədiyin nədir? Aliyyun Ləm əfhəmil fərqa Beynəl cümlətil ismiyyəti Vəl cümlətil fi'liyyəti Mən feili cümlə ilə ismi cümlə arasında fərqi başa düşmədim. Abbasun Kəsirun minəttullabi ləm yəfhəmu həzə Tələbələrdən çoxu bunu başa düşməyib. Həsən Səəltu əxəvəti ləi yədrusnə fil mədrasəti thənəviyyəti ən həzə və ləm yə'rifnə Orta məktəbdə, 11-li məktəbdə oxuyan bacılarımdan bu barədə, ən həzə bu barədə soruşdum və ləm yə'rifnə və bilmədilər. Və burada əlləi əlləzi nisbi əvəzliyinin qadın cinsinin cəmi üçün əlləti əvvəl öyrəndiyimiz, yəni əllətinin demək başqa formasıdır. Və burada əlləti nisbi əvəzliyi həmçinin əlləti kimi də yazıla bilər. Və gördüyünüz ki, burada tənə yazılıb və bu tə burada həmzə ilə də demək əvəz oluna bilər. Və əlləti bərabərdir əlləi, yəni eyni demək mənanı verirlər. Mənası hansılar ki, yəni hərfi tərcümə etsək. Səəltu əxəvəti ləi yədrusnə fil mədrasəti thənəviyyəti ən həzə və ləm yə'rifnə. Orta məktəbdə, yəni 11-li məktəbdə oxuyan bacılarımdan bu barədə soruşdum, bilmədilər. Əl-Müdərrisu Səəşrəhu ləkum həzə dərsə marrətən uxrəl ənə. İndi bu dərsi sizə bir daha şərh edəcəyəm. İsmə'u, dinləyin. Əl-cümlətul ismiyyətu hiyəl-cümlətul ləti əvvəlu həsmun. İsmi cümlə o cümlədir ki, onun əvvəli isimdir. Nəhvu, məsələn, əs-səyyəratu cəmilətun, maşın gözəldir. Həmidun məridun, həmid xəstədir. Əminətu müçtəhidətun, əminə çalışqandır. Fəkullu cümlətin min həzihil cüməli əvvəlu həsmun. Bu cümlələrdən hər birində
hər bir cümlədə cümlənin əvvəli isimdir. وَهُوَ الْمُبْتَدَعُ Və o, mübtədadır. Yəni, bu əvvəlində olan isim mübtədadır. وَالْجُزْءُ الثَّانِي هُوَ الْخَبَرُ İkinci hissə, yəni cümlənin ikinci hissəsi xəbərdir. الْمُبْتَدَعُ وَالْخَبَرُ مَرْفُعَانِ Mübtəda və xəbər hər ikisi raf halında, mərfu halda olur. أَفَهِمْتُمْ Başa düşdünüzmü? Əd-dülləb, tələbələr. نَعَمْ فَهِمْنَاهُ جَيِّدًا Bəli, onu yaxşı başa düşdük. Abbasun, Abbas, Ənə ləmmə əfhəm, mən hələ başa düşməmişəm. Və biz öyrəndik ki, bu dərsdə həmçinin ləmmə, ləmdən fərqli olaraq hələ mənasını verir. Yəni, hələ mə mənasını verir. Və fərq ondan ibarətdir ki, ləm ədatı ilə inkar olunan feil, deməli, ləm ədatı feili qəti şəkildə, yəni keçmiş zamanda inkar edir, amma ləmmə ədatı isə feili danışan vaxta kimi, momentə kimi inkar edir və danışan vaxtdan, momentdən sonra baş verməsi ehtimal olunur. Mən hələ başa düşməmişəm. Qultə dedin, dedin ki, innəl mübtədə əvəl xəbərə mərfuəni. Dedin ki, mübtədə və xəbər adlı xaldadır. Fəmə mə'nəl mərfuəi. Mərfu sözünün mənası nədir? Əl-müdərrisu, müəllim. Əl-mərfuu huvəl-ismu-ləzi fi əxilihi dammətun. Əl-mərfu, yəni mərfu isim, yəni adlı xalda olan isim, sonunda damma olan isimdir. Nəhvu, məsələn, Əl-müdərrisu, Əl-kitabu, Əl-bəbu. Məsələn, kitab, müəllim, kitab və qapı. Abbasun, Əl-ənə fəhimtu, indi başa düşdüm. Əl-müdərrisu, müəllim. Əmməl cümlətul fi'liyyətu, fəhiyyəl cümlətul ləti əvvəluhə fi'lun. Feili cümləyə gəlincə isə o, əvvəlində feil olan, ya əvvəli feillə başlayan cümlədir. Nəhvu, məsələn, Dəxaləl müdərrisu, müəllim daxil oldu. Qaləl müdiru, müdir dedi. Yəqtubu talibu, tələbə yazır. Fəfi kulli cümlətin min həzihil cüməli kəlimətəni. Bu cümlələrin hər birində iki söz var. Əl-kəlimətul ula fi'lun. Birinci söz feildir. Vəl-kəlimətul səniyyətu smun. İkinci söz isə isimdir. وَهَذَا الْاِسْمُ الَّذ۪ي يَأْتِي بَعْدَ الْفِعْلِ اسْمُهُ الْفَاعِلُ Feilden sonra gelen ismin adı faildir. الْفَاعِلُ مَرْفُعٌ Fail adlı halda olur. اَفَهِمْتُمْ Başa düştünüz mü? نَعَمْ فَهِمْنَا وَالْحَمْدُ لِلَّهِ Bəli, başa düştük Allah'a hemd olsun. عَلِيٌ Ali يَا اُسْتَاذُ قلت قبل يومين إن الكلمة ثلاثة أقسام ما هي أنا نسيتها أي معلم iki gün önce dedin ki sözün 3 növü var onlar hansılardır ben unutmuşam المدرس من يعرف هذا bunu kim bilir هاشم أنا من Yəni, mən bilirəm. Əqsəmul kəliməti əl-ismu vəl-fi'lu vəl-hərfu Sözün növləri isim, feil və hərfdir. Əl-müdərrisu Həti misalən li kulli vahidin minhə ya amru Ey amr, bunların hər birinə aid misal gətir. Amrun Əl-ismu nəhvu kitabun və qaləmun وَطَالِبٌ وَرَجُلٌ وَمُدَرِّسٌ İsmə misal, kitab, qələm, tələbə, kişi və müəllim. وَالْفِعْلُ نَحْوُ Feilə misal, xaraca, və səcədə, və yəclisu, və yəqsilu,
vaqtub vaqra. Xaraca çıxdı, səcədə səcdə etdi, və yəcilisu oturur, və yəqsilu yuyur, vaqtub yaz, vaqra oxu. Vəl-hərfu nəhvu hərfə misal, fi və ilə və min və nəam və lə və lən və ləm və sinu kəmə fi səəkulu. Hərfə misal isə fi hərfü cəri, dadə mənasını verən, ilə, aə, yayə mənasını verən, ilə hərfü cəri, min, dandən, və nəam cavab ədatı, və lə həmçində inkar ədatı, və lən qəti gələcək zamanda inkar bildirən ədat, və ləm bugün öyrəndiyimiz, indiki zaman feyli keçmiş zamanda inkar edən ləm ədatı və həmçində səəkulu feylindəki sin kimi. Əhsəntə ya Amru, əhsən sənə ey Amr. İstərihu qalilən, biraz dincəlin. İstərihu dincəlin deməkdir. Qalilən də biraz. Nəbdəu dərsəl cədidə fil hissatil qadiməti. Növbəti dərsdə, növbəti hissədə yeni dərsi başlayacağıq. Həşimun. Ərəcəl müdiru min Məkkətə ya ustazu. Ey müəllim, müdir Məkkədən qayıtdı mı? Əl-müdərrisu ləmmə. Hələ yox. Və burada gördüyümüz kimi ləmmə ədatı feilsiz işlənmişdir və biz bildik ki, ləm ədatından fərqli olaraq ləmmə ədatına sualda cavab verərkən feilsiz işlətmək olar. Amma ləm ədatı isə mütləq feillə işlənməlidir. Və ləmmənin mənası hələ yox. Yəni, ləmmə yərci. Səyərci'u bə'də yəvmeyni inşəəllah. İnşəəllah 2 gündən sonra qayıdacaq. Bə'də xamsi dəqaiqa, 5 dəqiqədən sonra Ənəbdəu dərsəl cədidə, yeni dərsə başlayaq mı? Əd-dullabu tələbələr Məhlən ya ustadu, gözlə ey müəllim Ləmmə nəqtub mə kətəbtə aləs-səbburati Sənin lövhəyə yazdıqlarını hələ yazmamışıq. Növbət tapşırığımız isə mətnlə əlaqəli suallara cavab vermək bizdən tələb olunur. Birinci sual. Əynə zəhəbə Harunu və astiqauhu? Harun və onun dostları hara getmişdilər? Cavab. Zəhəbu iləl matari. Aeroporta getmişdilər. Limə ləm yəqtub Aliyyun il vacibəti? Nə üçün Əli tapşırıqları yazmamışdı? Ləm yəqtubhə liənnəhu ləm yəfhəmi dərsə. Çünki o yazmamışdı, çünki o dərsi başa düşməmişdi. Mənləzi ləm yəfhəmhu Aliyyun, Əlinin başa düşmədiyi nə idir? Yəni, Əli nəyi başa düşməmişdi? Cavab. Ləm yəfhəm farqa beynəl cümlətil ismiyyəti vəl cümlətil fi'liyyəti. Feili cümlə ilə ismi cümlə arasındakı fərqi başa düşməmişdi. Əşərəhəl müdərrisu dərsə mərrətən uxra, müəllim dərsi bir daha izah etdi mi? Nəam, şərəhəhu mərrətən uxra, bəli, onu bir daha şərh etdi. İndi isə aşağıda gələnlərə diqqət etmək bizdən tələb olunur və sonra isə verilən cümlələri oxuyub tərcümə etmək bizdən tələb olunur. Yəzhəbu gedir və yəzhəbu feylinin əvvəlinə indiki zaman feylidir. Ləm ədatı qoşulduqda bu zaman ləm yəzhəb gördüyümüz kimi feylin sonundakı bu damma sukunla əvəz olunub və feyl ləm yəzhəb formasını alıb, cəzm olub. Və həmçində məna baxımından, deməli, bu feilə təsir baxımından idi. Yəni, ləm ədatı indiki zaman feilini cəzm edir. Feilə məna baxımından isə keçmiş zamanda inkar bildirir. Mə zəhəbə eyni mənanı verir. Yəni, ləm yəzəhəb
getmədiyi mənasındadır. İndi isə verilən cümlələri oxuyub tərcümə etmək bizdən tələb olunur. Ləm əzhəb ilə suqin yevmə. Bu gün bazara getmədim. Ləm nəl'ab kuratəssəlləti əmsi. Dünən futbol oynamadıq. Ləm nəfhəm həzə dərsə ceyyidən. Bu dərsi yaxşı başa düşmədik. Əraddu ən əzurakəl bərihətə, vələkinnə əbi ləm yəsməhli bil xurucu leylən. Dünən səni ziyarət etmək, dünən axşam səni ziyarət etmək istədim. Və əl-bərihətu dünən axşam deməkdir. Dünən axşam səni ziyarət etmək istədim. Və ləkinnə əbi, lakin atam, ləm yəsməhli bil xurucu leylən. Atam axşam çıxmağı mənə icazə vermədi. Ləm əkul şeyən munzu yevmeyni. İki gündən bəri heç bir şey yeməmişəm. Ələm təsmə'il əzənə yə Harunu, ey Harun. Azanı eşitmədim mi? Bələ, səmi'tu. Bəli, eşitdim. Ləm nədrusil lügətəl ərabiyyətə fi bələdinə. Ölkəmizdə ərəb dilini öyrənməmişik. Ləm yəftəhil bəqqalu dükkanəhul yevmə. Bəqqal dükkanını bugün açmadı. Ləm əşrabil qahvətə bə'də salətil fəcri el yevmə. Bugün fəcr namazından sonra qəhvə içmədim. Qasəltul mənədilə və ləm əxsilil qumsanə. Dəsmalları yudum, köynəkləri isə yumadım. Növbəti tapşırıqda isə bizə suallar verilib və bu suallara ləm inkar ədatından istifadə edərək cavablandırmaq bizdən tələb olunur. Ədərastəl lügətəl ərabiyyətə fi bələdikə. Ölkəndə, öz ölkəndə ərəb dilini öyrənmisənmi? Ləm ədrus fi bələdi əl lügətəl ərabiyyətə. Xeyr, ölkəmdə ərəb dilini öyrənməmişəm. Və ya ləm ədrusil lügətəl ərabiyyətə fi bələdi. Xeyr, ölkəmdə ərəb dilini öyrənməmişəm. Növbəli tapşırıq sualımız. Əkəsərtə nəzzarətəl həsəniyə Harunu. Ey Harun, Həsənin eynəyini sən sındırmısanmı? Əkəsərtə nəzzarətəl həsəniyə Harunu. Cavab. Ləm əksir nəzzarətəl həsəni. Xeyr, Həsənin eynəyini sındırmamışam. Əzəhəbtum iləl mudhəfi yə ixvanu. Muzeyə getdinizmi, ey qardaşlarım? Ləm nəzəhəb iləl mudhəfi. Xeyr, muzeyə getmədik. Ədəxəltil məktəbətəl cədidətə yə Səlmə. Ey Səlmə, yeni kitabxanaya daxil olmuşammı? Cavab. Ləm ədxulhə. Xeyr, ora daxil olmamışam. Ləm ədxulhə. Əsələkəl müdiru anni. Müdür, mənim barəmdə səndən soruşdumu? Ləm yəsəlnil müdiru ankə. Xeyr, müdür, sənin barəndə məndən soruşmadı. Əfətəxtə nəfidətə qurfətil müdiriyə vələdu. Ey uşaq, müdürün otağının pəncərəsini açdınmı? Ləm əftəxə. Xeyr, onu açmamışam. Növbəti tapşırığımız isə ləmmə ədatına aid cümlələrdir və burada da sualları ləmmə ədatından, yəni hələ yox
mənasını verən ləmmə ədatından istifadə edərək əvvəlki tapşırıq kimi demək, sualları cavablandırmaq bizdən tələb olunur. Və ilk növbədə ləmmə aid misal verilib. Ləmmə əktub, yəni hələ yazmadım. Ləm əktub bə'du, yəni bə'du hələ mənasını verir, yəni hələ yazmamışam. Mə'nəhumə mə kətəbtu iləl ənə, yəni indiyə kimi, danışan vaxta kimi yazmamışam deməkdir. Əfəhimti dərsə yə Zeynəbu, ey Zeynəb, dərsi başa düşdünmü? Lə ləmmə əfhəmhu, xeyr, hələ onu başa düşməmişəm. Əracə əbukə min Dimeşqa, yə Umaru, atan Dəməşqdən qayıtdı mı, ey Ömər? Lə ləmmə yərcə əbi min Dimeşqa, xeyr, atam Dəməşqdən hələ qayıtmayıb. Ədəxaləl müdərrisul faslə, müəllim sinifə daxil oldu mu? Lə ləmmə yədxulil müdərrisul faslə, xeyr, müəllim sinifə hələ daxil olmayıb. Və ləmmə yədxul əl artikluna görə köməkçi hərəkə ilə keçilib. Əkətəbtumul vacibəti yə ixvanu, ey qardaşlarım, tapşırıqları yazmışsınızmı? Lə ləmmə nəqtubil vacibəti, xeyr, biz tapşırıqları hələ yazmamışıq. Ləmmə nəqtub və köməkçi hərəkə ilə keçəcəyik. Lə ləmmə nəqtubil vacibəti, xeyr, tapşırıqları hələ yazmamışıq. Əqara'nə dərsər rabiə, dördüncü dərsi oxumuşuq mu? Lə ləmmə nəqra'hu, xeyr, onu hələ oxumamışıq. Əqasəlti qumsaniyə ummi, ey ana, köynəklərimi yumusam mı? Lə ləmmə əqsilhu, xeyr, onları hələ yumamışam. Və burada qumsan cəm olduğundan lə ləmmə əqsilhə, xeyr, onları hələ yumamışam. Əzəhəbə zəmiluqə ilə taifi yə Aliyyü, ey Əli, yoldaşın Taifə getdimi və Taif şəhər adıdır. Lə ləmmə yəzhəb zəmili ilə taifi, xeyr, yoldaşım Taifə hələ getməyib. Və burada bizə bildirilir ki, yəcuzu həzfu mənfiyi ləmmə, yəni ləmmə ədatından sonra gələn inkar olunan fiili pozulması caizdir, icazəlidir. Fəyumkinul iqtifəu biləmmə fəqat fi cavabi ərəcə əbukə və yalnız ləmmə ilə cavabda, yəni məsələn, ərəcə əbukə atan qayıtdımı sualına cavabında biz yalnız ləmmə ilə kifayətlənmək mümkündür. Və burada da bizə bildirilir ki, yunəbbihul müdərrisut tullabə li darurati isti'məli ləmmə bədələn minəl kəlimətil əmmiyyəti lissə. Və dialekt söz, yəni insanlar arasında dialektik olaraq işlənən lissə sözünün əvəzinə ləmmə sözünün işlətməsi zəruridir. Və bu lissə, demək, insanlar arasında, yəni dialektik olaraq işlənsə də, amma ərəb dilinin qrammatikasına uyğun deyil. Fəyəqulunə fi cavabi əqətəbtumul vacibə, tapşırığı yazmışsınızmı? Ləmmə deyərək cavab verirlər. Və fi cavabi ərannəl cərasu zəng çalındı mı? Yenə tələbələr ləmmə deyərək cavab verirlər. İndi isə ləm və ləmmə ədatlarının indiki zaman feilinə təsirini aydın şəkildə görmək üçün cədvələ baxaq. Və burada bizə iki sütun verilib gördüyümüz kimi və bu cədvəl özü üç hissədən ibarətdir. Gördüyümüz kimi əlif, bə və həmçində cim.
Və əlif bəndində sütunların sağ sütunda, birinci sütunda aləmətur rafi əd-dammətu. Deməli, raf əlaməti damma olan indiki zaman feilləri verilir. Və biz ümumiyyətlə bildik ki, indiki zaman feilləri üç cürdür. Birincisi, sonu damma ilə bitən, yəni raf əlaməti damma olanlar. İkincisi, raf əlaməti nun olanlar. Üçüncüsü isə hallanmayanlar və sonu sukun nə ilə bitən, deməli, indiki zaman feilləridir. Və gördüyümüz kimi, sonu damma ilə bitən feillərdə əlamətül cəzm əs-sukun, yəni cəzm əlaməti sukundur. Amma sonu əlamətül rafda nun olan feillərdə isə, raf əlaməti, adlı xal əlaməti nun olan feillərdə isə cəzm əlaməti bunun hərfi düşüb və əvəzinə əlif əlavə olunub. Bu iki şəxsdə əntidə isə heç bir şey əlavə olunmayıb. Amma hallanmayan feillərdə isə, yəni hunnə və əntunnə feillərində isə cəzm halında yenə də heç bir dəyişiklik baş verməyib. İndi isə baxaq, huva yəzəhəbu, o gedir, huva ləm yəzəhəb, o getmədi. Hiyə təzəhəbu, o gedir, hiyə ləm təzəhəb, o getmədi. Əntə təzəhəbu, sən gedirsən, əntə ləm təzəhəb, sən getmədin. Ənə əzhəbu, mən gedirəm. Ənə ləm əzhəb, mən getmədim. Nəhnu nəzhəbu, biz gedirik. Nəhnu ləm nəzhəb, biz getmədik. Nəhnu ləm nəzhəb, biz getmədik. İndi isə keçək bə bəndinə və burada da yenə də iki sütundur. Aləmətur raf-i subutun nun, yəni raf əlaməti, adlı xal əlaməti nun hərfi olan feillər. Aləmətul cəzmi həzfuhə və cəzm əlaməti isə bu nunun düşməsidir. Və bunlar da üç şəxsdədir. Hum, əntum və ənti və həmçində daha iki feil var və gələcəkdə biz bunları öyrənəcəyik. Əntumə və humə ikilik halın şəxs əvəzliklərində də bunun deməli, raf əlamətidir və cəzm və nasibda isə bunun düşür. Hum yəzəhəbunə, onlar gedirlər. Hum ləm yəzəhəbu, onlar getmədilər. Əntum təzəhəbunə, siz gedirsiniz. Əntum ləm təzəhəbu, siz getmədiniz. Ənti təzəhəbinə, sən gedirsən. Ənti ləm təzəhəbi, sən getmədin. Əl-fi'lu məbniyyun ələs-sukuni və bu feillər hunnə və əntunnə şəxslərində olan feillər isə sukun üzərində dəyişməzdir. Hunnə yəzəhəbnə, onlar gedirlər. Hunnə ləm yəzəhəbnə, onlar getmədilər. Əntunnə təzəhəbnə, siz gedirsiniz. Əntunnə ləm təzəhəbnə, siz getmədiniz. İndi isə verilən indiki zaman feillərinə, mudari feillərinə ləm ədatını daxil edib və lazım olanı dəyişməklə ləm ədatını verilən feillərə daxil etmək bizdən tələb olunur. Əzəhəbu, gedirəm. Ləm əzəhəb, getmədim. Yəzəhəbunə, onlar gedirlər. Ləm yəzəhəbu, onlar getmədilər. Yəzəhəbnə, hallanmayan dəyişməz feildir. Ləm yəzəhəbinə, onlar gedirlər, onlar getmədilər. Təzəhəbinə, sən gedirsən, qadın cinsində. Ləm təzəhəbi, getmədin. Təzəhəbu, gedirsən. Ləm təzəhəb, getmədin. Təzəhəbunə, gedirsiniz, siz kişi cinsində. Ləm təzəhəbu, getmədiniz. Nəzəhəbu, biz gedirik. Ləm nəzhəb, getmədik. Təzəhəbnə, siz gedirsiniz. Ləm təzəhəbnə, getmədiniz. Yəzəhəbu, o gedir.
Ləm yəzəhəb, o getmədi. İndi isə növbə tapşırıqda verilmiş cümlələrdə boşluqları münasib mudar, yəni indiki zaman feilini qoymaqla cümləni tamamlamaq tələb olunur və burada gördüyümüz kimi mudari fiilindən əvvəl gələn ləm və ləmmə ədatları var və bu ləm və ləmmə ədatlarını mudari fiilinə təsirini də biz nəzərə almalıyıq. Yəni, münasib cəzm halında olan mudari fiillərini boşluqlara qoymaqla cümlələri tamamlamalıyıq. Və fiilin, cümləyə hansı fiilin münasib olmasını bilmək üçün isə biz cümlənin məzmununa baxmalıyıq. Və burada gördüyümüz kimi müraciət kişi cinsinin təkinə olduğundan əl-lüğətəl ərabiyyətə ərəb dilini tədrusu feilini ləm ədatından sonra cəzm edib ələm tədrusil lüğətəl ərabiyyətə fi bələdikə ya əxi ərəb dilini ölkəndə öyrənməmsənmi ey qardaşım? İkinci cümlədə isə Mən kəsərə həzihil mirətə yə Aliyyü. Ey Əli, bu güzgünü kim sındırdı? Ənə ləm və birinci şəxs olduğundan Ənə ləm əksirhə. Mən onu sındırmamışam. Üçüncü cümlədə Əxaracət tulləbu minəl fasliyə Həmidu. Ey Həmid, tələbələr sinifdən çıxdılarmı? Lə ləm Yəxrucu, xeyir, onlar çıxmadılar. Qalətil müdərrisətu lil müdirəti, müəllimə müdirəyə dedi. İnnəhə ulai talibəti ləm yəktubnəl vacibəti. Həqiqətən bu tələbə qızlar tapşırıqları yazmadılar. Nəhnu ləm nəzəhəb ilə hədiqatil həyvanəti əmsi. Biz dünən heyvanxanaya və yaxud zorparka getmədik. Tənəsət uxdi qurfətəhə və ləm təknus qurfəti. Bacım öz otağını süpürdü, mənim otağımı isə süpürmədi. Limə ləm Və rəyə ixvanı gördüyümüz kimi kişi cinsinin cəminədir. Limə ləm təqulul fəvakihə yə ixvanı. Nə üçün meyvələrdən yemirsiniz, ey qardaşlar? Yə səlmə, ey səlmə. Və səlmə qız adı olduğundan ikinci şəxsin müənnəs təki. Yə səlmə, ələm təfhəmi mə'nə həzihil kəliməti. Bu sözün mənasını başa düşmədinmi? Rannəl cərasul ənə, indi zəng çalındı. Və ləmmə yəxrucil müdərrisunə minəl fusuli. İndi zəng çalındı, müəllimlər isə hələ siniflərdən çıxmadılar. Limə ləm və yə bənətu, qızlara müraciət olunur. Limə ləm təftəhnən nəvafizə yə bənəti. Ey qızlarım, Pəncərələri niyə açmırsınız? Əl-vəziru, nazir, ləm yərci'il vəziru min ləndənə. Nazir Londondan qayıtmadı. Növbəti tapşırığımız isə ismi cümləyə aid olan ismi cümlələrə verilib və bu cümlələrdə Mübtəda ilə xəbəri ayırmaq bizdən tələb olunur. Və biz bildik ki, ismi cümlələr isimlə başlayan cümlələrdir və bu birinci isim burada mübtəda olur və mübtəda barədə verilən məlumat isə xəbər olur. Əl-mə'u qalilun, su azdır və burada əl-mə'u mübtəda, qalilun isə xəbərdir. Suadu mumarridatun. Suad
tibb bacısıdır. Və burada suadu mübtəda, el-xabəru isə mümərridatun. El-qahvətu bəridətun, qəhvə soyuqdur. Mübtəda el-qahvətu bəridətun, xəbər. En-nucumu cəmilətun, ulduzlar gözəldirlər. En-nucumu mübtəda, el-xabəru isə cəmilətun. Ed-duhulu memnu'un, daxil olmaq qadağandır. Ed-duhulu mübtəda, memnu'un, qadağandır, xəbər. El-bəbu muğləqun, qapı bağlıdır. El-bəbu mübtəda və muğləqun, xəbər. Həşimun zəkiyyun, Haşim zəkalıdır. Həşimun mübtəda, Zəkiyyun isə xəbərdir. Növbə tapşırıqda isə bizə ismi cümlə ilə feili cümləni bir-birindən ayırmaq bizdən tələb olunur. Və gördüyümüz kimi cümlələrdə eləsi var ki, feillə başlayır, eləsi var isimlə başlayır. Və biz feillə başlayan cümlələr feili cümlə olacaq deyəcəyik, isimlə başlayan cümlələrə isə ismi cümlə deyəcəyik. Xaracəl müdərrisu, fi'liyyətun, feili cümlədir. Əl-müdərrisu xaracə, müəllim çıxdı ismidir. Çünki burada məna eyni olsa da, biri isimlə başlayıb, biri isə feillə başlayıb. Daxikəl vələdu, uşaq güldü, fi'liyyətun, feilidir. Əz-zəhratu cəmilətun, gül, gözəldir, ismidir. Dəxalət talibu, tələbə, daxil oldu. Feilidir. Allahu Əkbər, Allah ən böyükdür və bu da ismi cümlədir. Növbə tapşırıqda isə bizə cümlələr verilib və bu cümlələrdə isim, feil və hərfi və ədatlar bir-birindən ayırmaq bizdən tələb olunur. Birinci cümlə. Xaracəl müdərrisu və tullabu minəl fasli. Müəllim və tələbələr sinifdən çıxdılar. Və bu cümlədə el-müdərrisu, müəllim, et-tullabu, tələbələr və el-fasl və sinif, bunlar isim gelir, isimdir. Xaracə feildir və bağlayıcısı və həmçinin min hərfi cəri isə bunlar hərfdir. İkinci cümlə Səəzhəbu iləl məktəbəti bə'də dərsi. Dərsdən sonra kitabxanaya gedəcəyim. Və burada da əl-məktəbətu kitabxana bə'də zərfi sonra və əd-dərs, dərs bunlar isim gelir. Zəhəbə fiili burada feildir və hərf isə sin hərfi və ilə hərfu cəridir. Əfəhimtə dərsə yə Aliyyü, dərsi başa düşdünmü ey Ali? Və bu cümlədə, və nəam fəhimtu, bəli başa düşdüm. Bu cümlədə tə faili və həmçində tu faili, bunlar isimdir, şəxs əvəzlikləri isimdir. Əd-dərs isimdir. Və Aliyyun, bu da isimdir. Feil isə burada fəhimə feilidir. Hərf isə ə, sual ədatı, m, mim, mumi şəkilsin verən, sual həmzəsi, yə, ey, xitab ədatı və həmçində nəəm cavab ədatı, bəli cavab ədatı bunlar hərfdir. Lə təqtub bil qələmil əhməri, qırmızı qələmlə, yazma. Lə təqtub bil qələmil əhməri. Qırmızı qələmlə yazma. Bu cümlədə əl-qələm və əl-əhmər bunlar qırmızı və qələm sözləri isim gelir. Və biz bildiyimiz kimi ərəb dilində isim dedikdə isim anlayışı daha geniş məfhum bildirir və belə ki Azərbaycan dilində sifət, say,
əvəzliklər və zərflər, bunlar hamısı ərəb dilində isim qrupuna aiddir. Və ona görə də Əhmər burada isimdir. Təqtubu, lə təqtub, bu feildir. Ədatlar isə lə ənnəhiyə, inkarlı əmr bildirən lə və həmçində bi hərfu cəri, bunlar hərfdir. Ləm əğsilil mənədilə bis sabuni. Dəsmalları sabunla yumadım. Əl-mənədil, dəsmallar və əs-sabun isimdir. Əğsil, bu feildir, yumaq feili. Ləm ədatı və bi hərfu cəri isə hərflərdir. Lən əzhəbə ilə bələdi fi ütləti sayfi. Yay tətilində ölkəmə getməyəcəyim. Bələdi, burada hər ikisi isimdir, həm bələd, həm yə əvəzdiyi. Ütlə, tətil, əs-sayf, yay, bunlar isim gedir. Əzhəb, əzhəbu feili gedirəm, bu feildir. Lən, qəti gələcək zamanda inkarı bildirən lən ədatı ilə və fi hərfu cəlləri isə hərfdir. Huva yəbhəsu anil miftahi, o açarı axtarır. Huva şəxs əvəzliyi isimdir, əl-miftah açar, bunlar isimdir. Yəbhəsu axtarır, feildir. An isə burada hərfdir. Mə indi qələmun və lə kitabun. Məndə nə kitab, nə də qələm yoxdur. İndi zərfi, hər ikisi həm yə, həm də ində, bunlar isimdir. Qələmun və kitabun, qələm və kitab isimdir. Feil burada yoxdur bu cümlədə. Hərf isə mə inkar ədatı, və bağlayıcısı və həmçinə lə inkar ədatı, bunlar hərfdir. Ənə talibun, mən tələbəyəm. Ənə talibun, hər ikisi isimdir. Feil və hərf isə burada yoxdur. Növbə tapışırımız isə bizə əllə-i və əllə-ti nisbi əvəzliklərinin hər iki formada gəlməsinə aid bizə cümlə verilib, yəni əllə-i və əllə-ti nisbi əvəzliklə hər ikisi qadın cinsinin cəmini bildirən nisbi əvəzlikdir, hansılar ki mənasını verir. Və məsələn, ət-talibətullə-ti və ya əllə-i xaracinə minəl faslil ənə minəl filibbini. İndicə sinifdən çıxan tələbə qızlar Filippindəndirlər. Növbə tapşırığımız isə bizim qalə, qamə, zəra və həmçində bu kimi olan boş feillər adlanır bunlar və ikinci hərfi əlif olan feillərə aiddir. Və bu feillər barədə biz inşallah bu kitabın 27-ci dərsində daha ətraflı öyrənəcəyik və bu feillər iki cürdür. İndiki zamanda deməli, yə hərfinə çevrilən, yəni indiki zaman formasında bu əlifi yəyə çevrilən boş feillər və həmçində indiki zamanda vav hərfinə çevrilən deməli, boş feillər. Və indiki zamanda yə hərfinə çevrilən və ya əlif olaraq qalan boş feillərdə keçmiş zamanda hallanarkən birinci kök hərf kəsrələşir, amma indiki zamanda qalə feilinin indiki zamanı yəquludur gördüyümüz kimi və burada gördüyümüz kimi bu əlif hərfi vav hərfinə çevrilib. Və bu səbəbdən burada keçmiş zamanda və bu keçmiş zaman hərfi, keçmiş zamanda birinci kök hərfi yenə damma olaraq qalmışdır. Həmidun qalə, əntə qultə, ənə qultu, nəhnu qulnə. Həmid dedi, sən dedin,
mən dediyim, biz dedik. Həmidun qamə və qamənin də indiki zamanı yəqumudur. Yəqumu. Və bu səbəbdən də yenə də burada gördüyümüz kimi keçmiş zamanda dammalı olacaq. Əntə qumtə, sən qalxdın. Həmid qalxdı, sən qalxdın. Ənə qumtu, mən qalxdım. Nəhnu qumnə, biz qalxdıq. Və həmçinə zəra fiili də indiki zamanda yəzuru olur. Və bu səbəbdən də keçmiş zamanda da bu eyni qayda olaraq yuxarıdakı kimi Əntə zurtə, sən ziyarət etdin. Ənə zurtu, mən ziyarət etdim. Nəhnu zurnə, biz ziyarət etdik. Nəhayət 21-ci dərsdə gələn yeni sözlər barədə istiqbəlun, qarşılamaq, raisun, rəis və ya dövlət başçısı, cəmi, ruəsəu, fərqun, fərq, cəmi, furuqun, misalun, nümunə, cəmi, əmsilətun, məhlən, gözlə, qismun, qism, cəmi, əqsəmun, əd-dammətu, damma, əl-fəthətu, fəthə, əl-kəsratu, kəsrə, hədara, yəhduru, iştirak etmək, istərih, istirahət et, əmr formasıdır, cəmi, istərihu, istirahət edin, ətə, yəti, gəlmək. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين.